Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı qaynarinfo.az saytının baş redaktoru, 45 saylı Abşeron Seçki İdarəsindən deputatlığa namizəd Zahir Əzəmətdir. Zahir bəylə parlament seçkilərini müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Zahir bəy, xoş gəlmişsiniz. Xoş gününüz olsun. Mən də sizi və tamaşaçıları salamlayıram. Təşəkkür edirəm dəvətə görə. İlk sualım sizin növbədən kənar parlament seçkilərində namizədliyinizin Dairə Seçki Komissiyası tərəfindən qeydə alınmaması ilə bağlıdır. Ümumiyyətlə, sizə səbəb nə göstərildi və sizin fikrinizcə əsl səbəb nə idi? Namizədliyimizin qeydə alınmamasına səbəb kimi əmlak barədə məlumatların uyğunsuzluğu göstərildi. Məlumat üçün biraz detala vararaq qeyd edeyim ki, söhbət ortada əmlak komitəsinin verdiyi iki fərqli arayışdan gedir, rəsmi arayışdan. 26-sı tarixində, 26-sı dekabr 2019-cu il tarixində Dairə Seçki Komissiyasının sorğusuna cavab olaraq əmlak komitəsi onlara rəsmi cavab verib, bir fərqli əmlaklar göstərilib. Mən ondan 13 gün sonra, yanvar ayının 8-də əmlak komitəsindən rəsmi arayış üçün müraciət etmişəm və almışam o ayın 8-də. Orada əvvəlki arayışdan fərqli olaraq bir əmlak göstərilməyib. Bu əmlakda nədir? Biz, mən hərbi xidmətdə olanda bizim mən evin sonuncu uşağı olmuşam, Atamgil, Ovad pay torpaqları paylananda, ümumi ailəyə verilən adam başı pay torpağında ailə üzvü olaraq mənim də adım keçir. Mən bundan xəbərsiz olmuşam və xəbərsiz olduğuma görə də çoxdan o yaşadığımız, doğulduğum rayondan çıxdığıma görə bunları dəqiqləşdirmək üçün biz əmlak komitəsinə müraciət eləmişdik və ona görə də biz dekabr ayında sənədlərimiz hazır olsa da imza vərəqələrimiz o əmlak komitəsi 10 günlük tətilə buraxıldı. Məhz ondan sonra biz arayışı aldı. Bu müddətdə onu gözlədik ki, o arayış əlimizdə olsun, özümüz dəqiq bilək nə var adımızda, nə yoxdur, vərəsəliklə filanla bağlı məsələlər ola bilər və o arayışı alandan sonra bildirişimi onun əsasında doldurmuşam və həmin arayışı da, rəsmi arayışı da bildirişimizə əlavə edərək Dairə Seçki Komissiyasına təqdim etmişik. Təbii ki, Dairə Seçki Komissiyası deyə bilər ki, biz o arayışdan daha çox sizin yazdığınız bildirişə baxırıq. Amma burada bir məsələ var. Seçki Məcəlləsində 58.2-ci maddə var. Orada qeyd olunur ki, əgər namizəd öz məlumatlarını qəsdən gizlətməyibsə, ona 48 saat ərzində məlumatların uyğunlaşdırılması, düzəldilməsi üçün vaxt verilməlidir. Demək, bir, bu hüququm pozulub. Çünki mən ora rəsmi arayış verdiyim sübut edir ki, bu qəsdən gizlətmə deyil. Birinci pozuntu isə oradan qaynaqlanır ki, mənə verilən qərardan aydın olur ki, yanvarın 13-də ekspertiza rəyi verilib, ilkin yoxlama keçirilib. Onlar həmən prosesdə mənim iştirakımı təmin etməli idilər, etməyiblər. Yalnız 14-ü axşam elə saatda həm də toplantı keçirilib ki, biz həmən gün MSK-ya şikayət edə bilməyək. Bu da var. Üzün sözün qısası, yəni absurd bir səbəbdir. Çünki hətta o ailə üzvü olaraq adım keçdiyim sənəd də kupçə ilə və yaxud hər hansı dövlət mənim adıma olan belə deyək də, qeydiyyat sənədi ilə təsdiqlənmədiyinə görə və mənim MSK-ya da yazdığım kimi o detallar hüquqi əsaslandırma ilə və əmlak komitəsindən aldığım arayış da ora rəsmi əlavə olunub. Üzün sözün qısası da səbəb mənə, bu göstərilən səbəb mənə real görünmür. Mənə elə gəlir ki, və əminəm buna ki, əsl səbəb mənim seçki prosesinə yanvarın 17-sindən start götürəcək təbliğat, təşviqat kampaniyasına hazır olmamağım üçün edilir. Yəni, bu prosesə gec qoşulmağım, hazırlıqsız yaxalanmağım üçün edilib. Çünki maksimum, mümkün qədər mənim yeri gəlmişkən mənim sənədlərimə də DSK-da maksimal müddətdə baxıldı. Yəni, son 7 gün, hansı ki 3 gün ərzində
də baxdıqları olur, 4 gün ərzində də baxdıqları olur. Mümkün qədər mənim zamanımdan almağa çalışırlar. İndi yanvarın 17-sindən təbliğat kampaniyası başlayır, amma biz o prosesdə iştirak edə bilmirik. Və Mərkəzi Seçki Komissiyasına artıq ayın 15-də biz hüquqi əsaslandırma ilə şikayətimizi etmişik. İndi inanıram və ümid edirəm ki, Mərkəzi Seçki Komissiyası yenə də dairə kimi, dairə komissiyası kimi bunu maksimal müddətdə yox, yəni mümkün qədər vaxtımdan almamağa çalışmalıdır. Bərabər əsaslarla, digər namizədlərlə eyni vaxtda prosesə başlamağıma şərait yaratmalıdır. Mən buna ümid edirəm və onlardan cavab gözləyirəm. Artıq ikinci gündür keçib və hələ ki bir cavab yoxdur. Buna neçə gün ərzində baxılacağı hələ mənə məlum deyil. Bununla bağlı mənə heç bir bilgi verilmir. Ehtimal nə qədərdir sizcə ki, MSK sizin belə deyim şikayəti təmin edəcək? Ehtimal 99% deyərdim ki, mənim şikayətimi təmin edəcək. Nəyə görə? Bir, doğrudan da son dövrlərdə Mərkəzi Seçki Komissiyasının qəbul etdiyi qərarlara baxanda görürəm ki, daha çox müsbət qərarlar qəbul edir, üstünlük təşkil edir. Digər tərəfdən mən öz şikayətimə də əlavə etmişəm, 2015-ci ildə olan uyğun bir situasiyada Mərkəzi Seçki Komissiyasının verdiyi qərarı da qoşma kimi əlavə etmişəm. Yəni, bu kimi situasiyalarda Mərkəzi Seçki Komissiyası namizədin xeyrinə qərar verir. Çünki sənədlər qaydasındadır da, orada heç bir pozuntu yoxdur. Mən buna ümid edirəm ki, sadəcə o şübhə var içimdəki müsbət qərarı neçə gündən sonra verəcək. Bax, söhbət bu davranışdan gedir, hansı ki, orada əlavə sənədlər toplamağa zərurət yoxdur. Bütün sənədlər qovluğun içindədir. Buna 15 dəqiqə içində də baxıb qərar vermək mümkündür. Artıq 48 saat keçib biz hələ qərarı görmürük. Daha neçə gün keçəcək, ondan da məlumatsızam. Zahir bəy, 45-ci dairə belə deyim, diqqət mərkəzində olan bir dairədir. Çünki orada Oqtay Əsədov, siz mübarizə aparacaqsınız. Və sosial şəbəkədə belə fikirlər yayılıb ki, həmin dairədə bir neçə namizədə qarşı eyni hərəkət edilib və bunu Oqtay Əsədovla əlaqələndirirlər ki, ona görə bu hərəkətlər edilir. Ümumiyyətlə, bu fikirlərə sizin münasibətiniz? Birincisi, oradan başlayayım ki, biz dairədə, bizim 41 saylı dairədə məndən daha tez sənədlərini təqdim etmiş digər həmkarımız, dostumuz və bu dairədə millət vəkilinə iddialı olan Ceyhun Musaoğlu oğlu ilə bağlı da analoji qərar verilmişdi. Dairə Seçki Komissiyası rədd etmişdi. Daha sonra onun şikayətinə Mərkəzi Seçki Komissiyasında baxıldı və maksimal müddətə yenə baxıldı 5 gün sonra. Amma müsbət qərar verildi. Və hesab edirəm ki, dairədə də ən fəal, belə deyək də, iddialı namizədlərdən biri də həm Ceyhun idi, həm mən idim. Və bu baxımdan bizə yaradılan problemlər müxtəlif suallar yaradır. Digər namizədlərlə bağlı doğrudan da, yəni az tanınan, az bilinən namizədlərlə bağlı biz problem müşahidə etmirik. Digər tərəfdən, əgər söhbət ondan gedirsə, ədalat naminə qeyd etməliyik ki, bura qədər ki, digər bütün apardığımız proseslərdə biz heç bir icra strukturundan, istər icra hakimiyyətindən, istər yerli icra nümayəndələrindən və bələdiyyələrindən hər hansı prosesə, hər hansı müdaxilə görməmişik. Bu, daha sonraki mərhələdə bu hansı şəkildə özünü bir üzə verəcək, verməyəcək, onu indidən demək çətindir. Amma bu prosesdə burada Oqtay Əsədovun nə qədər rolu var ya yoxdur demək çətindir, sübutlarım yoxdur. Təəssüf ki, şübhələr ola bilər və bunu artıq biz yox, ümumiyyətlə, əksəriyyət bu baş verən məsələlərdə hesab edirlər ki, bu qarşı tərəfin atdığı addımlardır və yaxud onun təsiri ilə atılan addımlardır. Mən buna inanmaq istəməzdim, çünki o dövləti təmsil edən, hal-hazırda da vəzifə başında olan əsas məmurlardan biridir. Dövlətin istihad çağırışlarına, prezidentin istihad çağırışlarına və ölkədə gedən proseslərə, demokratik proseslərə zidd addım atacağı inanmaq istəməzdim, çünki bu birinci növbədə onun özünə ziyan edəcək, karyerasına ziyan edə biləcək addım olardı. Zahir bəy, sizin rəhbəri olduğunuz sayt daim belə deyim, balanslaşdırılmış mövqeydə çıxış edib və heç bir tərəfə belə deyim, öz mövqeyini bildirməyib, yəni həmişə balansını saxlayıb. Və çoxlarının da məhz bu sualı maraqlandırır ki, nəyə görə bu tip
sayt işlədən, yəni ki, heç qərəz nümayiş etdirməyən insana qarşı bu qərəz nümayiş etdirilib? Bilirsiniz, ümumiyyətlə, bugün ölkədə bir proses var. Bu proses, belə deyək də, məsələn, biraz daha köklü yanaşa, daha fundamental yanaşa məsələyə. Hesab edirəm ki, ölkədə islahat aparmaq istəyən, yeniləşən və yenilənməkdə olan hakimiyyətlə köynə komandanın bir hələ savaş mı deyək, ona mübarizə mi deyək, müqavimət mi deyək, bir proses gedir. Məsələn, biz bir qəfil qərar verildi islahat dalğası çərçivəsində. Biz ölkə olaraq parlament seçkisinə, növbədən kənar parlament seçkisinə getdik. Bilirsiniz, müəyyən yuxarıda hakimiyyətdə dəyişikliklər baş verdi, müəyyən insanlar vəzifədən kənarlaşdırıldı, parlament buraxıldı və bütün bunlar islahat üçün edildi. Amma gedən unutmayaq ki, o vəzifədən uzaqlaşdırılan müəyyən adamlar illərlə kök salıblar. Tutaq ki də, lap açıq danışsaq, bugün dairə seçki komissiyalarından danışırıqsa, bu insanların böyük əksəriyyəti Ramiz Mehdiyevin, Əli Həsənovun dövründə təyin edilmiş, onların fəaliyyətində onların nəfəsi hiss olunan adamlardır da. Bugün həmin adamlar seçki keçirirsə və köhnə metodlardan əl çəkmir və burada bəzən öz fəaliyyət də ola bilir, bəzən şəxsi hansısa bəlkə də maddi maraqlarda rol oynayır, siyasi sifarişlər burada ola bilər, ölkədə gedən istihad prosesinə kölgə salmaq istəyənlər ola bilər. Bu var, bu açıq hiss olunur. Hətta mən biz hakim partiyanın özünün açıqladı vaid namizədlər siyasında da burada biraz daha açıq danışsa Elmlər Akademiyasının nəfəsini hiss elədik. Müəyyən o namizədlər var ki, məsələn, açıq danışmaq da gərəkirsə, tutaq ki, ilərikdə namizədliyi irəli sürülmüş İqbal Məmmədov və onun sahibi olduğu tutaq ki, relax istirahat mərkəzində vergi məmurlarının döyülməsi ilə bağlı məsələn qalmaqalı hamımız yaxşı xatırlayır, açılan cinayət işini yaxşı xatırlayırıq, amma bu qədər qalmaqalıdan sonra onun yapın vahid namizədlər siyasında olması ciddi sualdır. Özünü buraxan parlamentin istihata adekvat olmadığı üçün buraxılan parlamentin 20 il, 25 il, 30 il millət vəkili olmuş namizədən təkrar siyahıda olması ciddi suallar yaradır. Və digər tərəfdən yapın gənclər adı ilə dediyi namizədlər daha çox müəyyən dairələrdən qurbanlıq kimi irəli sürülməsi bu növbəti sualdır. Və hiss olunur ki, hələ də aşağıdan mı deyək, müəyyən xətlərdən mi deyək, islahat prosesinə müqavimət göstərən qüvvələr var. Ölkənin Avropanın bir parçasına çevrilməsini istəməyən qüvvələr var. Bizə hələ də şimal küləyini əsdirmək istəyənlər var. Və bu, yəqin ki, hələ bir gün içində həll olunacaq məsələlər deyil. Hesab edirəm ki, bu mənada bu tək mənə qarşı deyil. Bu Zahir Əzəmət və yaxud Rəhimov Zahir və yaxud Qaynar İnfo bu ölkədə gedən proseslərin içində kiçik bir damcıdır. Yəni biz nə ölkənin taleyini həll edən insanlardan deyilik və yaxud nəsə ictimai fiquruq, media sahəsində tanınmış adamıq filan, amma mən hesab edirəm ki, bu proseslər ümumi mənzərəni ləkələmək üçün gedən proseslərdir. Xatırlayırsınızsa, istihata qədər ki, mərhələdə tez-tez olurdu. Hansısa ictimai fəal, hansısa şəxs heç bir əsas olmadan və yaxud səbəbsiz, xırda səbəblərdən onlara süni problemlər yaradılırdı, həbs olunurdu. Nəyə hesablanırdı? Ona hesablanırdı ki, Avropa qurumları sərt bəyanat versin, bizlə Avropa arasındakı münasibətlər korlansın, filan-filan Avropa ilə də münasibət korlananda sən istər-istəməz üzünü Rusiyaya tutmalısın. Buna hesablanmış köynə artıq əzbərdən bildiyimiz bu yüzdən baxıb, bu yüzü oxunan proseslərdir və eyni təzədən cəhdlər indi seçki prosesində də hiss olunur. Zahir bəy, könüllülərə müraciət edərək seçki kampaniyanızda fəal olmağı çağırmışsınız. Ümumiyyətlə, MSK sizin namizədliyini təsdiq etsə, şanslarınızı nə dərəcədə qiymətləndirirsiniz? Bilirsiniz, şanslarımızı çox yüksək qiymətləndiririk nəyə görə? Çünki birincisi, ərazidə yaşayırıq. Kifayət qədər dayaqlarımız var. İllərlə yığılmış sosial problemlər və əvvəlki
millət vəkilinin 20 il millət vəkili olmasına rəğmən onlardan seçici arasında heç bir ünsiyyətin olmaması, problemlərin həll etməməsi bunun özü bir avantajdır. Özü bir avantajdır və biz qapı-qapı gəzərkən, istər imza toplanarkən topladıqda, istər digər məsələlərdə açıq aydın biz bunu hiss edirik ki, heç bir əks təbliğat biz onsuz da aparmırıq. Yəni, yeri gəlmişim, bizim seçki strategiyamız odur ki, rəqiblərə qarşı heç bir əks kampaniya aparmırıq. Amma bununla belə artıq seçki istər-istəməz sual verir ki, rəqibiniz kimdir, kimlərdir? Və o adları eşidəndə artıq biz onu sakitləşdirməyə çalışırıq, yəni o bizi deyil. Bu situasiya var, bunu ölkə genəlində o belə deyək, əvvəlki o 20 illik, 30 illik manda sahiblərinin təkrar irəli sürüldüyü dairələrdə demək olar ki, əksəriyyətdə oxşar durumdur və həmçinin bizim dairədə. İşte, komandamız güclüdür, yenilikçiyik, insanlar bu seçki texnologiyalarını yaxşı bilirik, yaxşı təcrübəmiz var bu sahədə. Tam hazır start vəziyyətdə də indi gözləyirik ki, MSK-nın qərarını ki, biz tam gücümüzlə əraziyə açılaq. İnsanlar çox müsbət qarşılayır, çox pozitiv yanaşırlar bizə, qalıb sadəcə biz rəsmi qərarı gözləmək və prosesə start vermək. Sərbi, bir çox namizədlər bizə müraciət edərək, hələ namizədliyini irəli sürdükləri məqamda belə onlara namizədliklərini geri götürmək haqqında təziklər və təkliflər olduğunu bildirirlər. Sizə qarşı bu hərəkətlər olmuyor? Yox, olmayıb açıq. Mən hətta digər bizdə dairədən olan namizədlərin əksəriyyəti ilə bizim sıx əlaqəmiz var. Biz, yenə deyirəm, dairədəki olan dostlarımızdan, elə digər namizədlərdən dost ortamı yaratmağa çalışırıq və buna müəyyən mənada nail də olmuşuq. Hamımızın ortaq hədəfləri var ki, seçki fəallığına nail olaq, pozitiv bir seçki kampaniyası aparaq, bu ölkənin doğrudan da Avropanın bir parçası olmağa layiq olduğunu göstərək, seçki mədəniyyətinə sahib olduğumuzu göstərək, buna çalışırıq. Mən onlardan da belə bir şey hələ ki eşitməmişəm ki, tutaq ki, belə bir təzik və ya təklif olsun. Ümumi gənəldə ölkənin müxtəlif dairələrində belə öz fəaliyyət siqnalları alırıq, amma biz öz dairəmizə fokuslanmışıq. Bizim dairədə hələ ki belə bir, bayaq qeyd etdiyim kimi, hər hansı təzik hiss olunmayıb ta bu dairə seçki komissiyasının bu şübhəli qərarına qədər. Səhəb bəy, namizəd olduğunuz dairənin problemləri ilə maraqlanmışsınız. Yəqin ki, problemləri əlbəttə. Nədir? Ümumiyyətlə, seçki kampaniyanızın təşviqat bölməsini nəyə həsr etmək istəyirsiniz? Hansı fikirləriniz, hansı proyektləriniz var? Əsasən, bizdə 6 kənd düşür dairəyə. Baxmayaraq ki, onlar kənddir, bir də Böyük Xırdalan şəhəri düşür. Əsas olaraq bizim auditoriyanın bir 60-70%-ni Xırdalan şəhəri təşkil edir seçki auditoriyamızı. Problemlər o qədər oxşardır ki, o qədər eynidir ki, təbii ki, birinci növbədə yol infrastrukturu, kanalizasiya infrastrukturu bu ən vacib məsələlərdəndir. Su təchizatı çox ciddi problemdir. Məsələn, Masazır qəsəbəsində su gün aşırı verilir. Yəni, Ceyranbatan su anbarı ilə Masazırın arasında heç 10 kilometr yoxdur. Biz kosmosa pek buraxırıq, amma buradan bura suyu çəkib əhaliyə verə bilmirik. Bu ciddi problemdir. Kanalizasiya böyük problemdir Masazırda və bir çox kəsə Xırdalanda da həmçinin böyük problemdir. Digər tərəfdən indi özəl olaraq yanaşsaq, məsələn, Məhəmmədi kəndi, hansı ki rəsmi sənədlərdə Məhəmmədlik edir. Kənd ən böyük problemini, bütün bu sosial problemlərdən başqa, kəndin tarixi adının qaytarılmasını istəyir. Deyir, Məhəmmədi Peyğəmbərin adını daşıyan bir addır, amma hansısa adını bəlli olmayan Məhəmmədli deyə bir ad qoyulub kəndə və kənd insanları bundan çox narazıdır. Xırdalanda məsələn, rəsmi sənədlərdə, statistikalarda əhali sayı az göstərilsə də, ondan dəfələrlə çox əhali yaşayır, haradasa 300 minə yaxın əhali yaşayır və orada təsəvvür edin ki, cəmi bir poliklinika var.
Və Xırdalanın ən böyük problemi qeydiyyat problemidir. Məsələn, bir çox orada iri yaşayış kompleksləri tikilsə də, onların qeydiyyat problemi var, küpça problemi var, onların ayrıca öz mənzillərinin qazla, işıqla təmin etmə problemləri var. Hər birisi 10 minlərlə adam yaşayan hətta komplekslər var ki, bu problemlərdən əziyyət çəkirlər. Belə, yəni bu sosial problemlər aydındır, amma bundan başqa vurğulamaq istədiyimiz, bizim seçki kampaniyası hədəflədiyimiz 5 tezis üzərindən qurmuşuq, uzun-uzadı orada izahatları verməməyə çalışmıyor. Sadə insanların problemi var. Birincisi, bütün ölkənin və həmçinin bizim dairədə yaşayan seçkilərin, xüsusən kənd əhalisinin həyat evlərinə əziyyət çəkdiyi bir nömrəli məsələ qaz və işıq limitidir. Biz əgər Gürcüstana 7 qəpiyə, dünyanın başqa ölkələrinə daha ucuz qiymətə qaz satırıqsa, bizə daha pulsuz başa gələn, daşınması 2-3 qəpiyə başa gələn səmt qazını yerli əhaliyə satırıq və bunu 10-20 qəpik limit və limitdən sonraki məsələdə satırıqsa, hesab edirəm ki, buna baxılmalıdır. Hesab edirəm ki, uşaq pullarının bərpa edilməsi bizim əsas məsələlərdən biridir. Üçüncü əsas məsələlərdən biri müəyyən mənada işsizlik problemlərinin həlli üçün iri biznes layihələrinin Abşerona cəlb edilməsi məsələsidir. Bunun üçün xüsusi təkliflər qaldırılmalıdır ki, o təkliflərdən biri də Abşeronun güzəşli vergi zonasına aid edilməsidir. Bir çox dövlətin dəstəklədiyi iri layihələrin Abşerona salınmasıdır ki, müəyyən mənada işsizlik problemləri həll olunsun və vacib orada bizim vurğulama istədiyimiz məqamlardan biri də bələdiyyələrin statusunun artırılması üçün mübarizə aparmaqdır. Çünki bir çox xırda problemlər ki var, sosial problemlər, ara yolların təmiridir, su, kanalizasiya və digər problemlərin həllində bələdiyyə böyük rol oynaya bilər. Amma buna qədər birinci, bələdiyyələrin də seçilmə prosesini şəffaflaşdırmalıyıq. İki, bələdiyyələrə daha çox status verilməliyik ki, onlar özlərinə büdcə formalaşdıra bilsin, bizneslən daha açıq, daha rahat şəkildə, şəffaf şəkildə məşğul ola bilsin və öz onlardan şəffaf hesabatlar tələb olunsun. Bunun bir çox ölkələrdə bilirsiniz, hətta bələdiyyələr çöl tərəfdən ekranlarda və yaxud lövhələrdə onları gələn, daxil olanan, xərclər filan hər şey açıq yazılır, xüsusən Türkiyədə və hər şey insanların gözü qabağında baş verir. Bilirlər ki, onların bələdiyyəsində 5 manat yığılıb, 3 manat hara xərclənib və 2 manat sərbəst vəsaitdir. O hara xərclənəcək, onu da tutaq ki, bizdə də formal olaraq var Ağsaqqallar Şurası filan, məsləhətləşərək qərar versinlər. Bu kimi yəni məsələlərin üzərində daha çox dayanmışıq və əsas bizim elə platformanın birinci bəndi də odur ki, ümumiyyətlə deputat necə olmalıdır? Biz nəsə edəcəyik vəddini vermirik. Platformamız bu suala cavab axtarır. Bizim deputat necə olmalıdır? Fərqi yoxdur. Zahir, mahir, kim olur olsun. Deputatımız necə olmalıdır deyə platforma ilə gedirik ki, birincisi, sən xalqın danışan dili dövlətin işləyən əli olmalısın. Budur. Birinci hər şey oradan başlayır. Yəni, seçilib 5 il sonra yoxa çıxma kimi yox. Əgər biz seçilsək, yeri gəlmişkən, ilk dəfə mən buna müşahidə eləməmişik bu qədər Milli Məclisin müstəqillik dövründə mövcud olduğu vaxtlarda. Biz 3 yerdə, məsələn, Masazır, Mehdiabad və Xırdalanda seçilsək, kiçik formada da olsa öz qərargarlarımız daimi fəaliyyət göstərəcək və seçkinin bizi tapmaq olmayacaq və bizə ulaşmaq problemi olmayacaq. Biz həm köməkçilərimiz səviyyəsində, həm öz səviyyəmizdə bu problemləri dinləyəcək, qruplaşdıracaq və onların həllində birbaşa iştirak edəcək. Bu, təbii ki, millət vəkili seyirli bir çubuğa sahib deyil. Həll edə biləcəyi problemləri, bəzən bürokratik əngəllərdən doğan elə ciddi problemlər yaranır ki, məmur seçkini eşitmir, qəbul etmir problem, haqlı tələblərini eşitmir. Amma bir millət vəkili prosesə müdaxilə edəndə bu məsələ sürətlənir. Biz həm də əlimizdə media gücü var, bilirsiniz, medianı cənab prezident öz dostu adlandırır və qaldırılan problemlərə adekvat reaksiya verir. Hələ biz millət vəkili deyilik, amma təkcə 2019-cu ildə ondan yuxarı qaldırdığımız məsələyə cənab prezident dərhal reaksiya verib, həllini tapıb və ən maraqlısı odur ki,
Deputat seçilməsək də prosesə faydamız olub. Biz bu imza toplama səyində ərazinin problemlərini gördükcə ictimailəşdirdik, yazılar yazdıq və cənab prezident həm Xırdalanın yollarını təmiri üçün 3 milyon pul ayırdı, həm bizim də dairənin düşdüyü Masazır və Mehdiabad yollarının təmiri üçün əlavə olaraq Abşerondakı yolların əsas təmiri üçün 20 milyon manata yaxın pul ayırdı və sevindiricidir ki, oradan Masazırdan 6, Mehdiabaddan 5 iri küçə bu plana salındı və qısa müddətdə təmir olunacaq. Təbii ki, bu problemin tam həlli deyil. Orada xüsusən Mehdiabadda məsələn Sabir Muradov küçəsi var ki, çox bərbad vəziyyətdədir. Təəssüf ki, o hələ bu plana salınmayıb. Onunla bağlı da müəyyən işlər görülməlidir. Belə, yəni problemlər bunlardır. Biz zaten təkcə seçkilər dövründə yox, həmişə bunlardan yazırıq, bunları eləyirik və dövlət də bizə bu kontekstdə adekvat reaksiyalar verir və hesab edir ki, seçilsə daha da çox faydamız dəyə bilər. Zahir Bey, siz də qeyd etdiniz, media çox böyük gücə malikdir və neçə illərdən sonra bu parlament seçkilərində jurnalistlərin, media nümayəndələrinin xüsusi aktivliyinin şahidi oluruq. Ümumiyyətlə, jurnalistlərin parlamentdə olmasını necə dəyərləndirirsiniz? Bilirsiniz, sosial şəbəkələrdə də bəzən görürəm, deyirlər ki, bu qədər jurnalist niyə namizədliyini verib. Bunun bir çox, biraz gələk uzaqdan gələk bu mövzuya. Buna qədər ki, bəlkə də 10 il qabaq, 15 il qabaq siyasətçilər daha fəal idi. Amma bugün bilirsiniz, siyasi mexanizm yetərincə təşkilatlanmayıb, sıradan çıxmış durumdadır. Daha sonra qeyri-hökumət təşkilatları var idi, onlar da sıradan çıxmış durumdadır. Bugün az-çox biraz toparlanmış, biraz öz fərdi gücləri üzərində dayana bilən qüvvə ilə jurnalistlərdir də. Və bu mənada onsuz da onlar həmişə ictimai vəkilliklə məsul edirlər. Və biz artıq bu proseslərin içində olan insanlar bilirik ki, harada nəyə gücümüz çatır, harada nəyə gücümüz çatmır. Elə məsələlər var ki, bu yalnız jurnalist qələmi onların həllinə kifayət etmir. Və hesab edirsən ki, mən ətrafımdakı insanlara, yaşadığım əraziyə daha faydalı ola bilərəm, amma müəyyən inzibati resurslara sahib olsaq, bu mənada mən bunu təbii qarşılayıram. Amma bununla belə, ölkədə bugün 3000-ə yaxın şəxs deputatlığa namizədlik üçün iddiasını irəli ortaya sürüb, bunların içində jurnalistlərin peşə sahibləri olaraq faiz hissəsi 2% deyil. Və bunu müddət, üst-üstə ki, ölkə üzrə 10 nəfər, 15 nəfər jurnalist verib vermir. Sadəcə jurnalistlər daha çox gözə dəyir, fəaldır deyə, amma həkimlərin sayı daha çoxdur, tutaq ki, mən baxdım. Ümumiyyətlə, işsizlərin sayı daha çoxdur. Bu var. Amma jurnalistlər o qədər çox deyil və bunu mən normal qarşılayıram. Yəni, jurnalistin fəaliyyəti göz qabağındadır, adımız bəllidir. Biz istənilən birimizi internet üzərindən axtarışa verə bilərlər ki, bizi seçki özü üçün araşdıra da bilər ki, onun dünənki fəaliyyəti nədir, sıraqı günkü fəaliyyəti nədir və biz bunu seçərsək sabah nə ola bilər. Yəni, bir jurnalisti seçmək artıq onu sürprizdən qurtarır. Yəni, sabah seçilsə birdən belə olacaq, elə olacaq da deyil. Zatən bu insanın öz həyatını, şəxsən mən 30 ilimi bugün danışdığı məsələlər üçün, onların həlli üçün sərf etmiş adamam. Və yaşımızın o həddidir ki, daha bir adım irəliyyət mi deyim və yaxud paralel sahəyə mi deyim, keçid etməyin zamanıdır deyə düşünürəm. Hesab edirəm ki, faydalı ola bilər. Zahir Bey, təşəkkür edirəm, gəldiniz. Çox sağ olun, İnşallah, təşəkkür edirəm. İnşallah ümid edirəm ki, MSK sizin namizədiyinizi qeydə alar. Mən də ümid edirəm və inanıram ki, bunu qısa müddətdə eləsələr daha yaxşı olar ki, biz bərabər şəkildə digər namizədlərdən eyni vaxtda prosesə başlaya bilək və bizim hüquqlarımız pozulmasın inşallah. Təşəkkür sağ olun, sizə də tamaşaçıları da. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı qaynarinfo.az saytının baş redaktoru 45 saylı Abşeron seçki dairəsindən deputatlığa namizəd Zahir Əzəmət idi. Sağ olun, salamat qalın.